Səbir Abadrayın Rüstəmli kəndinin problemlərini saymaqla bitənə oxşamır. Rüstəmli kənd sakinlərinin problemlərinin həllini tapması üçün mədəzi anlamda desək, lampacini lazımdır ki, bu üç diləklərini gerçəkləşdirə bilsin. Lazımi yerlərə müraciət etmələrinə baxmayaraq, hələ də problemləri öz həllini tapmayıb. Üstəlik, avtomobil yolda hərəkət edən zaman toz dumana qarışır. Sakinlərin uzun illərdir ki, qalaqlanıb qalan qaz, su, yol problemi nə vaxt düzələcək bilmirik. Tək bildiyimiz odur ki, sakinləri əməlli başlı etiraza kökləyirlər. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Ağayev xalda babacan qızı, Zahidxanın yoldaşı, Zahidxan rəhmətə gedib. Bax, qoy əbəddən deyirəm. Hansı kənddir? Sabirabadın Rüstəmli kəndində evim, bax, odur, bu da mənim evimdir, odur. Mən, biz 7 aydır su yüzünə həsrətük, qardaş. Bax, belə kanal bu. Bax, bu da kanal. Kanalımız, o kanalımız. Bizə nə su verilir, nə yolumuz var, nə də ki, qazımız var. Heç, hər şeydən biz kanarıq. Bizdən prezidentimiz sağ olsun, hər bir şey əminəmanlıq düzəldib. Biz ondan bir dənə şey görmürük ki, biz də bu vətəndaşıq da bunun bir irəliləyişimiz olsun. Mən hardan alım odunu, hardan gətirim suyu, ayıb olmasın, bağışlayın mən, dul arvadam, hardan alım, hardan gətirim suyu? Ha? Odunu hardan eləyim, qardaş, baş odunu. Bu qaz çəkilib 2 kilometr qalıb, bu qazdan bizə də bir. Yol çəkilib gəldiz. Buna nə qədər yoldur? Bunun çəkəndə nə olar? Səhər mən bax bu uşağı, o uşağı aparacam məktəbə, bu lıqqada burada bax, dalma götürəcəm, aparacam oradan, qoyacam məktəbin ağzında gördüz. Qaydacam dalı. Saat 12-də bir də get, uşağın ayağı var, gedər də yolum olsa gedər, niyə getmir? Xahiş eləyirəm. Prezidentimdən xahiş eləyirəm, artıq dərəcədə mənim yoluma, suuma, qazıma illac eləsin. Xahiş eləyirəm. Belə bir ana kimi. 3 dənə əsgər yola salın, biri Mirovda, biri Naxçıvanda, biri də Tərtərdə sulucu beləyib. Neçə illərdə yolunuz bu haldadır? Qardaş, Həzrət Abbas Haqqanadan gəlmə biliyor. Biz gözümüzə sunmuşuq, belə gözümüzə. Eləmişik, qardaş, eləmişik. Eləmişik, hər yerə müraciət elənib, 2 dənə skrepilin qabağına daş atırlar, dıqırradırlar. Kəndin o başına, bu başına, o başına, bu başına. Heç nə yox. Balaca hava yağa, gizli gələsən, bu yolu çəkəsən. Əm, sən bu yola üz tutsun, onda mən nəymişim. Bəsdir də, belə. Danışmaq üçün qarşı, yəni ki, yola yeri idrarmayacaqsan gedirik, xaç edirik ki, bizim suumuz yoxdur. Suun tonunun 10 manata gətirilər, bir tonun. Deyir ki, verəcəm sizə, o çox belə gətirir, görə bir ton havaya veriləcək. Bir ton havaya verilmir, o ton 10 manata verilir. Bir tonla malı içəcək, boynu içəcək, uşaqlar yonacaq, özümü içəcək. Bir ton nə deməkdir ki də? O da kimə lazımdır verilir, kimə lazımdır verilmir. Yəni, bu da belə deyə də bilir, yerlidir, zəmanin dəstə bilir. Burada baxan yoxdur, baxan yoxdur. Sadəcə baxan yoxdur. Kim də şəhətə girsən, deyir, gec gələ baxacaq, gec gələ baxacaq, baxan yoxdur. Yəni, bu rayonda qoymurlar getməyə ki, ayıbdır, yəni ki, getmədi, rayona getməni özüm həll eləyəcəm, onda həll eləyən yoxdur mu? Seyir yol olsun. Bu qədər sağ olun, Allah köməkiniz olsun ki, gəlmişsiniz. Gəl bir dənə kəndisin, qrəbirliyə torpağı verdi, çıxaracaq. Bu küçələrə hələ indiyən kimi skrəbirli girməyib. Gəl bura, oğlum gəl bura. Bana mənim oğlumdur. Paşlı üçün sinir olur. Sən bundan sonra gör, birinci sürə bir gələ bilir, bilsən niyə? Qardaş, qışda palçı məktəbə gedə bilmir, hə? Buyurdan palçı olur. Bu da uşaqlardır, hamısı bir ali uşaqdır, hamı bir edə, böyüyən adamlardır, hamısı burada. Bak çək, bu uşağa ad verilsin. Nəyə gecək, bax, hardan gecək bu? Bax, hardan gecək, bax, bu uşaq. Yaz yağışı da elə bir şey girmək mümkün öyl. Baxan var göy burada. Qardaş, bax, mən de öyləm ki, sizin də bəlkə evladınızı var. Bax, bu uşaq məktəbə hazırlığa nə tərk edəcək, hanı gibi iş? Götməyəcək, nə tərk edəcək? Nə tərk edəcək, göndərməyəcək. Palçına hara çıxsın uşaq? Mən artıq deyirəm, televizyə də verir, mən göndərməyəcək. Yalandan gəlir bir dənə qredil çəkir, torpağı verir, torpağı verir, yolu vəssalam, Rüstəminin yolu cəhəldir. Yolun, asfaltının qumu da vırılır yerə, torpağı da, asfalt vırılacaq idi. Bizim kəndin pulu, hansısa kəndin xaricdandı, bizim kəndin yenə qara günü. Pul ayrılmışdı, görsən, nəsər düzəldiblər. Yəni torpağını da vurdular və özün vurmadılar. 18-in mart ayında başlandı, 15-20 gün işlədilər, dedilər, gedir bir həftəyə gələcək. 20-nin son aylarıdır, elə bir xəbər yox. Bizim kəndin yolunun pulu xərcləndi şəhər, Sarğan bəyliyə, belə Həşim xanlıya, Balaq Həşim xanlıya, bizim kəndin getdi. 10 ildən sonra səkiləcək. Yerin altından 9 metrə şor su çıxır, mala heyvana da ondan verir. Bax, onda bir deyə var orada, bax, vurmuşuq. Uşaqların ələyəqi hamısı yaratır ki, yanı ki. Şor sudan işlətməklə ələyəqi
narahatlıkları yaratıyor. Bütün icra nümayəndəsinə də zəng eləyib demişik, şikayətimizi bildirmişik. Bələdiyyə sədrinə də, kənd səviyyətinə də hamısını eləmişik. Mallar yataqda qırılır şor suyu içməkdən. Hə, hamısı qızdırır, hamısı. Basin o deyir, orada partaq-partaq olub. Yəni ki, gücüm çatmır su alıb onu mən şey eləməyəm. Mən mala heyvana su verim, yoxsa uşaqları təminatını ödəyim. Yəni ki, bunu mən çatdıra bilmirəm. Yəni ki, neçə yerlərə də müraciət edirəm ki, deyib əmələ gələcək, düzələcək, problem olmayacaq. Ancaq görmürük, problem görmürük. Üçdə burdan ora ağanı-ağanı gedirik, uzun boğaz sapoqla mağazanın qabağından onu atıb gətiririk. Çiğnimizdə evə. Yayda da tozdan yanı ki oturmaq olmur. Maşın keçir, yanı ki öz məhəlləmizdə maşın keçir, yanı ki yine qapıda oturmaq olmur. Kəndin içində özünüz görəsiniz, yanı ki maşın böyrüzdən keçində çəkəksiz görün necə olur. Bax, zəri əkinlərimiz olsun, sulayırıq. Kəndin o başına gedək, orada böyük kolektor var. Gedək kolektorun, baxın, görün hansı suyla biz əkinimizi sulayırıq, motorla su vururuz. Hansı ki içində ölü heyvanlar var. Bax, o suyla biz, hələ o da su olsa, onu saatdan bağlayabilirsə, o da bizə gəlmir. Şor kalitir suyu. O da yoxdur. Yani bakan yoxdur. Bizim heç kim baxmır, heç kim, heç kim. Qazdır, sudur, yoldur. Bu biz 3 dənə dövlətdən bu 3 şey istəyirik. Qaz, su, bax, qaz burdan qəsəbəyə gedir, keçdiniz körpün yanına. Bizə qaz çəkmirlər. Nədir 5-3 kilometr yoldur. Bizim hökumət ev deysin, bizə çörək pulu versin, nəsə pul alsın, bizə lazımdır. Bizim 3 dənə şey tələbatımız var. İhtiyacımız var da. Bu 3 şeyi bizə çevrəsin, xahiş edirik sizdən. Yəni ki, ondan başqa biz heç zat istəmirik. Bir başı kəsik qadın kimi xahiş edirəm ondan. Mənim prezidentim başına dönüm, ayağına dönüm, bir ana kimi, bir vətəndaş kimi mənə müraciət edir. Bir mikrofon. Mənə qazımı çat. Qazımı yolumu çat. Sıx, sıx. Odunum var, oca... evim var. Hələ bir kəlmə deyəndə bir sən... Oğlumdur. Yalvarmışam, yaxarmışam ki, Bakıya prezident aparatını gedirəm. Mama, getmə, başı odunum, qadır olum, çəkəcəm. O anla, bir anla deyirlər ki, siz varsınız, kəndə qabağa siz düşürsünüz. Bəli, mən düşürəm. Yanla, yanla susumla. Odun gətirməyə yerim yox. Qardaş, yolum da budur. Təzyiqim tutur. Maşın olmur ki, mənə də həkimət çatdırırlar. Hamı bu qonum qonşu bilir. Mən 250 təzyiqlə gəzirəm. Bu dəqiqə mənim bədənim əsir.